Organizmin funksiyalarının 30 faizədək pozulması hallarında əlləliyi müəyyən edilməməsi dünya təcrübəsində varmı və bu proses hansallara tətbiq olunur? Əgər həmin insanda hər gün adi insanlarda olduğu kimi enerji itkisi çox gedərsə, onun xəstəliyi dərinləşəcək və ağırlaşacaq. Getdikcə də xəstə tədricən öz həyat fəaliyyətini itirəcək. Bu sözləri həkim terapevt Drasip Bağirov əlləlin təyin edilməsi ilə bağlı qəbul edilən yeni qaydaları pia.az-a şərh edəcəyini qeyd etdi. Ötən həftə Nazirlər Kabinetinin verdiyi qərar əsasən, orqanizmin funksiyalarının 30% dək pozulması hallarında 50% müəyyən edilməyəcək. Qərarə əsasən orqanizmin funksiyalarının 30%-dən artıq pozulması hallarında isə 31-60% dək, 61-80% dək və 81-100% dək qiymətləndirilməklə 50% müəyyən ediləcək. Orqanizmin funksiyalarının pozulmasının faiz göstəriciləri 31-35 ədədəki olduqda 35% müəyyən edilir. Organizmin funksiyalarının pozulmasının faiz göstəriciləri üzrə qiymətləndirilməsi 5 faiz aralığı ilə aparılır. Ümumiyyətlə organizmin funksiyalarının 30 faizədək pozulması hallarında əlləyin müəyyən edilməməsi dünya təcrübəsində varmı və bu proses hansı hallara tətbiq olunur? Nazirlər kabinetinin əlləklə bağlı verdiyi qərarı Piyan.az-ın əməkdaşı həkim terapevt Rasib Bağirovla müzakirə edib. Əlləyin təyinatı ilə bağlı Nazirlər kabinetinin verdiyi qərarda organizmin 30 faizədək pozulması həddinin çox götürüldüyünü vurğulayan həkim terapevt Piy.az bildirib ki, orqanizminin 30 faizdə epozulmasını əllik verməmək düzgün deyil. Orqanizmin hər hansı bir funksiyasının, hər hansı bir orqanın 30 faizdə epozulması böyük rəqəmdir. İnsanın ümumi orqanizmin 30 faiz sıradan çıxırsa, təbii ki, 50 dərəcəsi təyin olmalıdır. Buna görə də Nazirlər Kabinetinin 50-nin təyin edilməsi ilə bağlı son düzənləmələri başa düşülən deyil. Hansı əsasla belə bir qərar qəbul edilib, o da qaranlıqdır. Bildiyimiz kimi 50 dərəcəsi 1, 2 və 3-cü dərəcəyə bölünür. Organizmə 30 faizədək pozulmuş insana bu 50 dərəcəsindən birini təyin edə bilərlər. Çünki insan orqanizminin 30 faizədə itirilməsi həmin insanın əmək qabiliyyətli olması demək deyil. Orqanlarının fəaliyyətinin hansısa səviyyədə, neçə faizsə, faizsə pozulması insanın əmək qabiliyyəti olmaması anlamına gəlmir. Bu məsələdə müəyyən şərtlərin qoyulması mütləqdir. 1 faizdən 5 faizə qədər yaxud da 10 faizdən 20 faizə qədər şərtlər qoyulmalıdır. Yəni başlanğıc faizin haradan başlamasını qeyd etməzdilər. Çünki yüngül zədələnmələr olan insanlar olur. Təbii ki, onlara 50 dərəcəsi verilməməlidir. Amma insan orqanizminin 20 faizi yaxud da ki 30 faizədənənərsə, əlbəttə həmin insana 50 dərəcəli dərəcəsi mütl mütləq verilməlidir. Çünki həmin orqanın bərpa olması prosesində orqizmin adi insanlara nisbətən çoxlu enerji itkisinə məruz qalmamalıdır. Əgər həmin insanda hər gün adi insanlarda olduğu kimi enerji itkisi çox ol gedərsə, onun xəstəliyi dərinləşəcək və ağrılarlaşacaq getdikcə də xəssət tədricən öz həyat fəaliyyətini itirəcək. Mən düşünürəm ki, orqanizmin 30% dək pozulması həddi çox götürülüb. Orqanizmin 30% dək pozulmasına əlic verməmək düzgün deyil. Bir daha qeyd etdim ki, orqanizmi 30% dədəndikdə insanın əmək qabiliyyətində çox dəyişiklik olur. Mən düşünürəm ki, 30%i 10 yaxud 15%ə qədər endirmək olar və bu vacibdir.